zad yaşayar, məmurların ailəsi bu zadda yaşayar. Prezidentimiz yaxşı qanunlar verib şəhidlər üçün. Hanı eləyən yoxdur. Prezidentimiz bunu bilmir. Prezidentimiz bunu bilsə ki, mən biz şəhidin ailəsi 3 dənə körpə əsgər böyüdürük biz bu daxalda. Qoyar bizi belə yerdə yaşamağa. Türkiyədə vərəm xəstəliyindən müalicə alan Elxan Mehdiyev WhatsApp vasitəsilə kanalımıza müraciət edərək Tərtər rayonu Təzəkənd kəndində yerləşən evlərinin şərəfsizliyindən şikayətini bildirdi. Elxanın dediyinə görə 7 nəfərdən ibarət olan ailəsi tavanı və döşəməsi bərbad bir otaqlı evdə yaşayır. 3 körpə uşağın da yaşadığı evdə vərəm xəstəsi ilə eyni otaqda qalmasını düzgün hesab etməyən şikayətçi etdiyi müraciətlərin cavabsız qaldığını bildirir. Narahat eləyir Mehdiyev Elxan Elmanoğlu. Tərtər rayonu, Təzəkənd kəndi də yaşayıram. Atam 92-ci ildə Qarabağ uğruna gedən döyüşlərdə şəhid olub. Özüm 2004-cü ildə əsgəri xidmətində bir il xidmət eləmişəm. Bir il xidmətdən sonra aşkar olun ki, vərəm xəstəliyinə tutulmuşam. Hazırda Türkiyədə müalicə alıram. Yəni, müalicəm də pulsuzdur, hər bir dövlətdə vərəm xəstəliyi pulsuz olduğu kimi. Bir ciyarım yoxdur. Sol ciyarım yoxdur. Sağ ciyarımın umuduna yaşayıram. Demək olar ki, yaşamıram. Sürünürəm. Mənim dərdim, problemim nədir, qardaşım? Bizim yaşadığımız ev bir otaqdır. Bir damxadır. Otaq deyil, bir damxadır. Polu yox, döşəmə yox, tavan yox. Deməli, 7 nəfərdən ibarətdir ailəmiz. Yoldaşından ayrılmış bacım var, 2 uşağı var. Özüm ailəliyəm, bir oğlum var, anam var. Deməli, o 3 körpə ilə, 3 dənə oğlan körpəsi ilə ağız-ağıza yatıram. Hamımız bir otaqda yatırıq, and olsun Allaha. Dəfələrlə də hər yeri də yazmışam. And olsun Allaha, evdə var, anam sizə göstərə qismət olarsa, bütün ərzələr var, bütün məktublar var. Yazıram yuxarılara, yuxarı yazır icra hakimiyyətinə. İcra deyir ki, adınızı göndərmişik Sosial Müdafiə Nazirliyinə. Gedirəm Sosial Müdafiə Nazirliyinə, deyir ki, adınız yoxdur burada. Belə ortada oynadırlar. Nədən ki, pul verməmişik, siyahıya adımızı salınmayıq. Belədir də, indi özünüz bilirsiniz. Sizdən artıq dərəcədə xahiş edirəm. Birinci, Allahın, Allah rızası üçün bu 3 körpüyə kömək eləyim. Zatən mən həyatımı bitirmiş bir insanım, 31 yaşım var. Yəni, bundan sonra nə bilim, Allah nə yazısa onu yaşayacağım. Yəni, yaşamasam da, nə bilim, çox belə dərddir insanam, istəməzdim sizin qanınızı qaraldam. Amma xahiş edirəm sizdən. Gedəsiz o mənzərəni çəkəsiz, ona qoy bizim o məmurlar deyək, o boynu yoğunlar, o Azərbaycan xalqı yaşayır deyənlər, baxsın, qoy tanısın ki, şəhidin ailəsi, vətən uğrunda döyüşən, mən özüm belə əsgər olarkən belə olmuşam, nə vəziyyətdə yaşayır. Elxanın anası isə şəhid ailəsinə biganə münasibətdən gileylənir. Bizə kömək eləyən yoxdur bala. Yoldaşım 92-də şəhid olub. Oğlum müharibədə əlində birinci qrup. Əsgərlikdə zədə alıb. Hal-hazırda Türkiyədə yatır. Heç hardan bizə kömək yoxdur. Öz zadımıza qoymuşuq balinsiyə. Pis gündəyik. Xahiş edirəm adəti orqanlardan, qeyrətli olanlarımızdan, imkanlı şəxslərdən. Bizim ev yoxdur. Ev başımıza açır. Mənim oğlum bu vətən uğrunda belə olub, yoldaşım vətən uğrunda bu torpağı qoruyub, bir dəfə yaralanıb, yatıb, yaralı-yaralı bir də cəbhəyə qayıdır. Belə qiymət verir, devlət mənə, belə qiymət verir, bacı bizə.